Ülkenin koronavirüs pandemiyasıyla mübarizə apardığı zamanda Azərbaycanın baş epidemiologu İbadullah Ağayev jurnalistlerin suallarını cevapsız koyur. Unikal orqun əməkdaşı növbəti dəfə baş epidemiologla əlaqə saxlamağa çalışıb. İbadullah Ağayev hazırda paytaxtda deyil, rayonda olduğunu bildirib. Mən Bakıda deyiləm, rayondayam. Heç nədən də xəbərim yoxdur. Kənddə oturmuşam. Nə televizorum, nə də internetim var. Mən baş epidemiolog olanda nə olar? Mən də adamam da. Mənim də rayonda qohumum, əqrəbəm var. Siz Səhiyyə Nazirliyinə, təbibə zəng edin.